Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bu gün Cəbrayıl rayonunun Horovlu kəndində fərdi evlərin və sosial obyektlərin tikintisi ilə tanış olub. Mehdi Mehdizadə adına 960 şagird yerli tam orta məktəbin binasının açılışında iştirak ediblər. Dövlətimizin başçısı Azersun Holding Məhdud Məsuliyyətli Cəmiyyətinin alkoqolsuz içki məhsulları istehsalı kompleksinin, Hicaz quşçuluq müəssisəsinin damazlıq yumurta istehsalı fabrikinin təməllərini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Araz vadisi İqtisadi Zonası Sənaye Parkında Litvanın Dominari şirkətinin mebel klasterinin, Qarabağston Məhdud Məsuliyyətli Cəmiyyətinin və Prestij Kimya Məhdud Məsuliyyətli Cəmiyyətinin zavodlarının təməl qoyma mərasimində iştirak ediblər.